getmə turizm sahəsində bizi ən çox narahat edən məsələlərdən biri də vizaların verilməsi məsələsidir. Avropa ölkələrinin viza müraciətlərinə nəzər yetirsək, bəzi ölkələrin digərlərinə nisbətdə daha çətin viza verdiyini müşahidə edə bilərik. Vizaların verilməsi prosedurundakı çətinliklərdən danışarkən, bəzi viza mərkəzlərinin süni əngəllər yaratdığını qeyd etmək istərdim. Bir sıra hallarda lazımı sənədlərdən başqa əlavə sənədlərin də tələb olunduğunun şahidi oluruq. Misal olaraq, iş yerindən arayış və kart çıxarışı təqdim olunduğu halda vergi ödənişinə dair arayış bəzən gediş-gəliş biletlərinin alınmış variantları tələb olunur. Bəzən viza rüsumunun ödənilməsindən sonra əlavə xidmət haqqı tutulur və bu xidmət haqqının isə nə olduğuna aydınlıq gətirilir.